Tipa, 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 tipa. Basti! Topal galasın. Gözün görmür ayağın ol. Ha? Görmüşsen gözün ol. Senin kiyin harika. Atam beni bu evde adam yerine sahip. Onun için her şeyin kıymeti var. Ne benden başka. Sabrin. El-Bekare suresinde ne yazılıp ki iman getirenler sabır ve dua eyle. Allah'tan kömek dileyin. Allah sabredenlerine. Ben daha sabrım kalmadı. Gözünüz aydın, atalanalı büyüsün, nenəli baba, maşallah, güzel bir kızınız oldu. Ulan aşık tərif elədin, he? Muşluğuza dolmayacak bir anasına, evde ikisi de varımdı. Götür ha. Gel keç maşını. Yığmışsınız ya beni boğaza. Hafta 8-9 gel bir kız apar. Buyur. Gidip kızın adını yazdırdım. Aliyeva Besti, Rafiq kızım. Besti, ben axı başka adı istiyordum. Ya sen gələt eləyib başka adı istiyordun. Utanmır, danışır hələ bir. Dilin de var ya danışırsan. Birini de doğarsan adım, istediğin adı koyarsın. Getirmişim. Sen delisin Allah'ın olsun. Kama bak şimdi sen yalan geçsek ki hamilesin, ana olmağa hazırlaşsan. Bəs qorxmursan o uşaq xəstədə ola? Niyə? Qətin qorxusu yoxdur. Hərdən birdən
Ağlar. Dedem. Sabah da getirersen kızım, yadınız açsın olsun. Yakışır. Çekti gönderdik de olar. Göreyinde ne deyirler, ne danışırlar. Bilmirəm de ne kadar eləmək lazım. Yox, o vecmə deyir özü. Baxır da, baxır indi kimler yazır, kimler görür, kimler çekti. Valla bilmirəm, orası bizdeyim məsələdir. Çekmişik, vermişik, üsü da. Kardeşim ücudur sən. Fanatısan. Deli. Aha. Bəyimiz geldi. Oy, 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 oy. Hoş gelmişsin. Salam, bro. Neferdi vəziyyət? İşiyorsan, ne ters? Salamatçılıq. Xeyirdir mi? Sizin de baş seçimde. Elə mi? Biraz da dincəlim. Sevinmedin? Yok. Bir de... Fanatların yine pəncərənin altında yatır. Ha, fanat nedir? Pəncərə nedir? Çık söyle.
Ülker. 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 Ay Ülker. Gel. Ülker. Ülker. Ay Ülker. Ülker. Ana kurban sana ne olup sen? Ay Ülker. Sen işte sok beni zengine gelsin göz. Yok şimdi sen bana. Alo. Alo. Ha bildim bildim. Yok şimdi bir iki detaylı kalıp onu halledemeyi lazımdı. Niye ki? Bildim eyim. Niye tələsdirirsiniz ki adamı? Halledeceğiz de sabah falan hallolunacak. Hede yaxşı. Sen onlara belə denen başa düşecekler özleri. Tələsdirmeyin adamı. Oldu. Gel. Süt getirmişim. Evet, buyurun. Bula pencerem kapandı, götürersin. Sən Rafiq, min dəfə demişəm sənə ki, əsəbləşmə. Sənə əsəbləşmə olmaz. Neyim, bu bəsdi mən lap cana boğaza yığıb. Adam nə qədər döylər, adam nə qədər söz götürər. Göylərdə uçur it balası. Bayaq Minə xanım olmasaydı, boğub öldürəcəydim it balasını. Mən ona görə deyirəm də, Rafiq. Boş ver, geçsin. Her şeyin çaresi var. Sen hiç olmasın beni fikirleştir Rafiq. Ayrı sana demeyi bilemektedir içeri giren kapını dövmeyi lazımdı. Ne sokulursam beşik mi içeri? Terbiyesiz. Bağıştım. Öyle bildim atam tekdi. He, gel görün. İndi kimi gebertmişsin? Ne olur yine? Süt burnu getirmiştim. Yürü. Dayan. Saçımı düzelt. Yüzünde biraz gülsün. Çektim. Şeklimi ne indirsem? Lazımdı. Yedi bilersin. Hayır ola. Hayırdı. Xeyirdir Rafiq, xeyirdir. Deyirəm bu da böyüyüb. Ver geçsin hərə. Elə yekəpər görsənməyinə baxmayı, tez dəlib bu il məktəbi qurtaracaq. Niyə yiyəcəksin ki? Yanında saxlayıb duza qoyacaqsın, hə? Elə danışırsan ki, elə bil toy eləmək albadır. Hə, bunun bir ətək cehiz bulu var, toy xərci var. O böyük bacıların indi-indi yer beyirləmişəm hələ. Amma mən yaxşı bir variant tapmışam. Bırabaq. Gözlə. Necədir? Əməli başlı, oğlandı. Gözəl, göycək. Cehiz də verməyəcəksən ona.
süt bulğu da əməli başla alacaqsan. Hətta bəsdi onun üçün çoxdur. Kimdir bu? Nəçidir? Lap nağıl danışırsan, eyvallah. Adı Türkaydı. Anasının şəhərdə bir neçə dənə yerdə obyekti var. Ailənin də aman zaman bir dənə oğludur. Anadakı nəfəs alır ondan. İndi deyirsən, bu varlı karlı bəsliyəncəyə gələcək. Niyə gəlmirəm? Nə olub bəsliyə? Gül kimi qızdır. Minnətdəri olsun. Narkoman idi. Bizim klinikada malicə alırdı. Anası pullar tökdü, malicə elətdirdi oğlunu. Oğlan klinikadan çıxan kimi vuruşandı yenidən öz işlərinə. Ana yazırda deyir ki, bəlkə bir arvad taparam onun üçün. Evləndirərəm, yığışar evinə adam olar. Öz qurğundan kim verəcək ona qız? Heç kim. Ona elə bir qız lazımdır ki, bəsli kimi yəni. Oğlanın kaprizləri ilə oynaya bilsin. Necə variantdır? Ver geçsin hələ. Başın işləyir, kəllə sən kəllə. Gör kim üçün işləyir o baş. De ki, sən həl. Baxın. Salam, nənəcan. Hoş getdin. Bərəkallah. Bərəkallah. Mən də deyirəm, qızım tərbiyədə kim oxşur? Nənəsinə. Sənə adam kimi salam verir də. Rafiq, əsəbləşmə. Onun salamının mənə nə istisi, nə də soyuqdur. Söhbət salamda deyil. Sadəcə hörmətdədir. Evə gələn adama hörmətdə. Sağ ol, nənəcan. Görüşənə deyil. Gəl, gedək. Allah eləməsin, axırıncı olsun. Neysə. Ayıb olsun sən üçün. O nə arvadı gətirmişsən evə. Qızından utanmaya ki olmasan. Nədən utanayım? Neyin eməliyəm? İndi ömrüm boyu sənin qızına gəz saxlamalıyam. Cavan kişiyəm. Canım suludur. Evlənəcəm. Bir də yadında saxla, arvad dediyin. Tezliklə mənim həyat yoldaşım olacaq. Bəstini ərə verən kimi. Bir də qıdıyan. Nə danışırsan sən? Eşitdim. Bu ay bəstini ərə verəcəm. Toya hazırlaş. Təngə nəfəs ola ola, qaça-qaça necə gəldimsə, ürəyim düşdü. Nə olub bəyə? Cavan oğlansan, Fira bu dəqiqə səni sağaltsın, sən də bax. Bu da belə. Ay, qız. Firuze, gel otur. Söhbətimiz yarımçıq qaldı. Hə, onu deyirdim axı. Qız deyirəm əsənə, qız dövrə, qızıldı. Aydan arı, sudan duru. Atasını da bir təhər yola gətirmişəm. Hələ şəkli var məndə. Çəkmişəm bilə. Necədir? Uşağıdır ki bu. Neçə yaş var? 16 yaş elə olmayıb. Firuzə dolamsan mənə. Uşaq yaxşıdır da. Ürəyini istəyən kimi bəsləyəcəksən onu evdə. Plastilin kimi oynadacaqsən. Özü də zaksız adadır gedmək lazımdır. Molla ilə kəbinini kəstirəcəksən, qutardı getdi. Tanış mollam da var. Sual zat da verməyəcək. Qaldı ki oğlanı. Dilə tutmaq sənin ixtiyarına düşür. O mənliydi. Bir sözünü iki eləməyib heç vaxt. Tək elə olsun. Bir də bax gör necə qızdır. Pis deyir. Tək elə olsun, yaxşı olsun.
Taleyin kısmeti rast saldı bizi. Yolumuz haradasa kırılacaksa, itireceksek birbirimizi, hatirem yadında kalmayacaksa, bu eller benimki olmayacaksa, bu diller benimki olmayacaksa, sen Allah özüne öğretme beni, hicran korkusuyla göynetme beni. Göçey balam kimden danışır böyle? Şehir mektebden edebiyat dersinden dediler öğrenersen. Musa Yağub'un şehrini. Oxu, oxu. Şehir okuyan vaxt oldu. Dilke, dur ben baba. Dur tembel, ben size yattım. Oğlum. Oğlum, bana bağıştım. Bir de böyle gayretirle beraber. Çok incittim ha sen. Çok. Bak oğlum, istersen döv, söv... Ne istersen denen. Ne hayır. Sen benim bir de ne yapsın? Ben hayat verenim sen. Göz yaşımı silenim sen. En pis halda kömeğime gelenim sen. Anam sen benim her şeyimsin valla. Sen olmasan ben çoktan ölmüştüm. Öyle deme. Ben sensiz ölürüm ona bir denem. Öyle deme. Sen de öyle deme. Yakışır. O kadar pul döktüm malicene. Babası da heder oldu. Türkiye. Hı. Sen benim canım kimden alırsan, hardan alırsan zehrim arı. Ana sen tanımazsan yani böyle şeyle marakam mı? Bir delemeyeceğim valla. Marakam böyle şey mi? Ben bu sözü çok eşitmişim. Bir de elemeyeceğim. Vallahi canım ağrır. Dözebilmedim. Canım ağrır diyende ki macerayı yarımça koydun da nece olmalıydı ki meğer? Yatmak istemiyorum da klinikada. Vallahi yüreğim sensiz partiyor. Dözen birem. Ne var orada? Yaşı. Bu defa evde muayene alacaksın. Hekimine danışmışım. Fira da geleceği, ne lazım söyleyecek. Sistemi koyacak, kanı temizleyecek. Hı? Razısın? Anam Fira niye ki? Başka adam yoktu. Hı. Başa düşmedim. Başkasını inirsin. Firayı ne olur ki? Nese problem var? Ne? Ha yok, yoktu.
mağazaya ayağı basmırsan, hə? Belə olmaz, ay baba. Bura bax, bax, mən də sabah atan kimi başımı qoydum, öldüm, nə olacaq? Ana, Allah eləməsin. İndi Allah eləməsin mən deyil də. Şirkət batacaq. Və iki kişi sənə sən. Bugün sabah sənin 30 yaşın olacaq. Sən nə vaxta qədər belə axmaq hərəkətlər eləyəcəksən, ay Türkiyə, hə? Ay bala, Allah sənə neçə dəfə şans verdi. Sənə qurban olum, ana qurban, yalvarıram sənə. Uzaqlaş da, uzaqlaş bu keçmişindən, yeni həyata başla, evlən. Mən nə vaxt nə oynadacağım bə sən? Qocalıb gedirəm, hə? Kimlə evlənəm, kamerəm? O əxlaqsızın adını yanımda çəkmə, yaxşı? Ana, mən sənin arzun bir səsini reallaşdıracağım. Nəvə məsələsin. Kamal məndən uşaq olacaq. Sənlə? Mənlə. Əminsən? Hı? Ana, qurban olum, yaxşı da. Yaxşı, dur. Dur, əlini bir dəyiş gedək, yeməyi yiyək. Açıldı. Süd getirmişim. Çok sağ ol. Çok sağ ol ama lazım olmadı. Gelirim birazdan. Gel gel yakın ye. Göstür. Nəzəl. Xatirə saxlayarsın. Deyərsən, kəndimizdə məşhur fotoqraf var idi, mənim də şəkillərimi çəkim. Və yenidə fors edirsən ona buna. Çox, çox sağ ol. Bu mənim üçün böyük hədiyyədir. Türkan, necədir? Qəşəng qızım. Və? Bu qızı sənin üçün alacağım. Ay ana, bu laf baxçı uşağı deyir. Baxçı uşağı niyə olur, ey? Məktəbi bitirir bu il. Həm də ki, oğlum, indiki zamanədə gərək elə qızı məktəbdən alasan, özü də kənd yerindən. Çünki indi bəzi şəhər qızlar 16 yaşında minokkadan çıxır. Düz deyə, amada o qədər də yoxdur. Mən qalma kimlərini nəzərdə tuturam. Baxırlar ətrafa, fikirləşirlər ki, əşi nəyimə lazımdır oxumaq, işləmək, əziyyət çəkmək. Tapırlar bir pullu sponsor ya da sənin kimisini kef eləyirlər. Nə bilim, restoranlar, xarici ölkələr, hı? Belə qalma maşını onun bunun hesabını almıyor. Və heç yerdə işləmir, o nəyilə dolanır? Hə, Türkiyə? Bala. Ay, Türkiyə, əgər İsmətli namuslu arvad istəyirsənsə, gəl bu qızdan evlən. O həm sənin bütün şıltaqlıqlarını dözəcək, həm də özü də bir ağ gün görəcək. Valla, valla, sabab. O evdə qız çox bədbəxtdir. Atası gün verib, işıq vermir ona. Razısan, Türkiyə? Mən bala. Nə deyim, ay? Bir büsün.
Sən elə ehtiyacın var ki. İlk baxışdan məhəbbəti bəziləri uydurma sayır. Düşünürlər ki, bu yalnız filmlərdə ya da nağıllarda ola bilər. Amma mən bunun mümkün olmasını yaxşı bilirəm. Sənə ilk baxışdan vuruldum, sevgilim. Sevgilim. Bu sözləri sənə heç vaxt deməyəcəm. Bu sirri yalnız sirdaşım kağız qələmə etibar eləyə bilirəm. Sən məni tanımırsan, üzümə belə baxmamsan, adımı da bilmirsən. Amma bilməsən yaxşıdır. Adımı eşitsəydin, yəqin ki gülərdin. Kama. Ben de sen Kama. Ama seninle vazif söhbətim var ola bilsin. O benim seninle son görüşüm. Necə? İrem ola bilsin benim seninle son görüşüm. Başa düşmədim. Nə baş verir ki? Sən Rüfət Səmiyyə görə belə deyirsən. Sən qıskanırsan Rüfət Səmiyyə. Ay qız, sən ona əmi deyirsən. Türkiyə, Rüfət mənim əmimdir. Ana tərəfdən qohumumdur. Həmişə mənə kömək eləyir. Daha doğrusu kömək eləyirdi sənə nə var. Burada nə var ki? Uşağı yox bir şey görünə parmayacaq ki. Maşallah, sən də qovun cəhətdən yarımsan da. Əmilərin sahi qutarmış. Düşmədim. Gözələnirsən mənim. Mən sənə uşağımın anasıyam da Türkiyə. 100% o mənim uşağım ben. Sağ ol Türkiyə. Əslində bilirəm sən niyə belə edirsən. Sən mənə qısqanırsan, ona görə də belə davranmışsın. Kano, qısqansam, onda gələ mən şəhərin yarısını baltalayardım. Özün bilirsən, bə? Açı bağ at. Sən bəhanə atlarsın. Uşağı istəmirsən, ona görə də bəhanələr atlarsın. Bağ atarsın. Sənin dərdin pulbusa, problem deyil. Mənim dərdim puldur. O mənə də yoxda kamaq. Sən mən belə tanımışsan. Yoxda var, mən sənə açıq deyir. Mən həyatımı dəyişmək istəyirəm, mən həyatımı sıfırlamaq istəyirəm. Mənim anamı sən gör tanımırsan, evlənmək istəyirəm. Sən yenə mənim ürəyimsin. Saxla maşını. Bunu özün yaxşı bilirsin. Saxla maşını. Saxla maşını. Yaxşı da bildim, deyəm. Saxla maşını. Bildim, ben yaxşı yolu basıma yox. Türkan, saxla maşını. Yaxşı da bildim. Saxla. Ama vallahi yani ben bunu... Azadsan. Kama sen bilirsen ki ben seni istiyorum ama ben mecburam da. Ben de evlenmek istiyorum, hayatımı değişmek istiyorum. Güyü bilmirdin çıxıb gedəcək.
Ne gözdürdüm sana? O nedenle? Heşne. Ver o heşneye bakın. Ver bakalım diyelim. Ay maşallah. Ay berekallah. Bunun pozasına bak. Bunun boyuna bukununa bak. Kim çekip bu şeşli? Ha? Şeşli kim çekip? O şehirden gelen gede çekip ha? Sen kudurmuşsan ya, kudurmuşsan. Sen cızığından çıkmışsan. Fira düz deyir. Sana ele vermek lazımdır. Ata. Ne var ata? Zor ata. Ata. Ey yuvan güzelim. Ne yedeyim sana? Ay yedin balası. Ha. Əsəbiyəm sözümü de. Əsəbləşdirir yani bu ip balası məni. Geleceğim indi 5 dakikadan sonra. Bizden düzve. Senden sonra danışacağım. Nenecan, sənə sürprizim var. Bilirsən nədir? Yox, belə çox quru alınır. Aha, belə deyərəm. Mənim mehriban nənəm, əziz nənəm, can nənəm. Sənə sürprizim var. Əliyeva Bəsti Rafiq qızı Azərbaycan Dili və Ədəbiyyat Olimpiyadasında birincilərin birincisi adına layiq görülür. Nənəcan, institutda imtihansız girəcəm. Hə, məncə... Elə belə deyərəm. Salam, Əzikür Həkim. Aleyküm əssalam. Tezliklə sənin kürəkənliyindən çıxacam. İnşallah. Yenə içmisən? Nə münasibətlə, xeyirdir? Xeyirdir. Bəstinin toy olacaq.